Selamun aleyküm dostlar. Deməli, bugün biz növbəti bir faydalı məlumat əldə edəcəyik. Telefonumuzda olan WhatsApp proqramını kompüterde necə istifadə eləmək olar? Bildiyiniz kimi, WhatsApp'da uzun bir yazışmalar olduğu zaman və yaxud da kim iləsə yazışanda, o telefonla yazanda problemlər olur. Yəni, nə məndə? Tez yorulur, telefon kiçik olduğu üçün, klaviaturası balaca olduğu üçün tez problem çıxır. Bunun üçün biz rahatlıq olsun deyə, yəni kompüter klaviaturasını yazmağımız üçün WhatsApp webdən istifadə eləməliyik. Yəni, bunun üçün əksər istifadəçilər kompüterə ağır-ağır proqramlar yükləyir və bu da bəzən kompüterdə bir çox problemlər əmələ gətirir. Bütün bunları nəzərə alaraq WhatsApp proqramın yaradıcıları belə bir şey WhatsApp Web adlı bir layihə irəli sürdülər. Belə ki, biz artıq WhatsApp'ı biz kompüterdə də yazıb kompüterə əlavə etməklə göstərəcəm necə əlavə etməklə ondan istifadə edə bilərik. Bunun üçün biz ilk növbədə bu sayta daxil oluruq. http://web.whatsapp.com. Biz bu sayta daxil olduğumuzda bizim qarşımızda belə bir səhifə açılacaq. Burada gördüyünüz kimi Greek koddur, scan koddur. İndi mən baş salacağam bu nə üçündür. İlk öncə gəlin bu səhifə ilə tanış olaq. Bu səhifədə bizə bir çox açıqlayıcı məlumatlar verilib. Əgər bizim istifadə etdiyimiz sistem Android sistemidirsə, bu zaman WhatsApp evdən necə istifadə edəcəyimizi göstərir. Yəni, kompüterimizdə, üzr istəyirəm, telefonumuzda WhatsApp açırıq, menu proqramına daxil oluruq, daha sonra orada WhatsApp web bölməsinə daxil oluruq. Mən burada göstərim sizə. Bir dəqiqə üzr istəyirəm. Baxın, gördüyünüz kimi bu şəkildə yəni biz WhatsApp açmışıq, orada bölmələrə daxil olur, burada WhatsApp web var və WhatsApp web'e daxil olduğumuz zaman bizim qarşımıza belə bir səhifə çıxır. Yəni bu həmin Greek kodu və yaxud ki saytdə göstərdiyim Greek kodu skan eləmək üçün bir səhifə açılır və biz çalışmalıyıq ki buradakı 4 küncü buradakı, yəni Greek koda uyğun şəkildə gətirək. Yəni o tərzdə nizamlayaq. Bu zaman telefonda titrəşim əmələ gələcək və WhatsApp kompüterimizdə WhatsApp web proqramı, yəni birbaşa kompüterə keçəcəkdir. Və bu zaman rahat bir şəkildə biz yazılarımızdan istifadə edə biləcək. İndi digər bir məsələ var. Əgər siz başqa bir kompüterə əvvəlcədən WhatsApp web vasitəsilə qoşulmuşsunuzsa, İkinci dəfə başqa kompüterdən qoşulduqda bizə belə bir səhifə çıxacaq. İlk öncə biz əvvəlki kompüterdə log out olub, yəni çıxırıq və təzdən OK vurub, yenidən skan edirik və WhatsApp web'ə daxil olub. Və bu çox sadə bir şəkildə olan bir şeydir. Ona görə, baxın burada da göstərib, iPhone'da necə open, yəni eyni ilə open WhatsApp settings, böyle ayarlar bölməsinə daxil olub və oradan WhatsApp web. Eyni zamanda Windows Phone, BlackBerry 10, Nokia S60. Bu qədər əziz dostlar. İnşallah düşünürüm ki, faydalı olmuşdur sizə.